Dövlət Təhlükəsizliyi Xidmətinin sıralarında 6 vətən müharibəsi qəhrəmanı xidmət edir. Şəxsiyyətin müharibə zamanı ön və arxa cəfədə göstərdiyi fədakarlığa verilən yüksək qiymət, Dövlət Təhlükəsizliyi Xidmətinin 7 əməkdaşının Zəfər, 11 əməkdaşının Qara Bağ ordeninə, xeyli sayda əməkdaşın başqa orden və medallara layiq görülməsində öz məntiqi ifadəsini tapır. Bu fikirlər Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi general-polkovnik Əli Nağıyevin Azərbaycan qəzetində dərc edilən məqaləsində yer alıb. General polkovnikin sözlərinə görə Ermənistandan Azərbaycana qarşı kiberməkanda və informasiya təhlükəsizliyi sahəsində də genişmiqyaslı təhdidlər olub. Dezinformasiya fəaliyyəti aparılıb. Belə cəhətlərin də qarşısı uğurla alınaraq düşmənə qarşı əks hümlələr müvəffəqiyyətlə həyata keçirilib. Əli Nağıyev bildirib ki, müharibə dövründə İraq və Suriyadan gətirilmiş terror qruplaşması ilə əlaqəli olan şəxslərin radio danışıqlarının əldə olunması, döyüşlərdə iştirak edən livanlı muzlu terrorçunun saxlanılaraq məsuliyyətə cəlb edilməsi Azərbaycana qarşı aparılan olan hərbi əməliyyatlarda müəyyən maddi qarşılıq müqabilində düşmən tərəfində xarici vətəndaşların iştirakının təsdiq edən faktlar aşkar olunub. Məqalədə Erməni Sağlıq Birləşmələrinin törətdikləri təxribatların qarşısının alınması məqsədi ilə 2020-ci ilin dekabr ayında Xocavənd rayonunun Hadrut kəsəbəsində və 2022-ci ilin mart ayında Xocalı rayonunun Fərrux yüksəliyində Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi təyinatlı qüvvələrinin keçirdikləri Uğurlu anti-terror əməliyyatları, həmçinin 2021-ci ilin may ayında Kəlbəcər rayonunun Dəmirdağ yüksəliyində Azərbaycan ordusunun təminat yollarını minalayan Ermənistan kəşfiyyat-diversiya qrupunun Terrorçuluq fəaliyyətinin qarşısının alınması əməliyatına xüsusi yer verilib. Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əsir və Etki düşmüş, girov götürülmüş vətəndaşların müqəddəratı ilə bağlı da məlumat verib. Belə ki, aidiyatı dövlət orqanları və beynəlxalq qurumlarla əməkdaşlıq çərçivəsində həyata keçirilən operativ və təxirəsalınmaz tədbirlər nəticəsində 12 hərbiçimizin döyüş əməliyyatlarının gedişində yaralanaraq əsir götürüldüyü məlum olub və beynəlxalq təşkilatların vasitəçiliyi ilə onlar qısa müddətdə azad edilərək vətənə qaytarılıblar. Lakin tə olsun ki, altı hərbi qulluqçumuzun taleyi hələ də qeyri-müəyyən olaraq qalır və onların axtarışı prosesi hazırda aktiv şəkildə davam etdirilir. Bu gün prezidentin Azərbaycan Respublikasının işğaldan azad olunmuş ərazilərdə müvəqqəti xüsusi idarəetmənin təşkili haqqında fərmanı ilə o yaradılaraq 44 günlük vətən müharibəsi zamanı azad olunmuş torpaqlarda yaradılmış dövlət təhlükəsizlik xidmətinin yerli idarə və şöbələri tərəfindən xidməti fəaliyyətdən irəli gələn vəzifələr uğurla icra olunur. Əməliyyat şəraiti daim nəzarətdə saxlanmaqla təhlükəsizliyin etibarlı təminatı məqsədilə kəsərli tədbirlər görülür.